Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Türkiyədə seçkilərin tarixi bəlli olub. 14 mayda prezident və parlament seçkiləri eyni gündə keçiriləcək. Axaras xəbər verir ki, bu sözləri siyasi analitik Asif Nərmanlı deyib. O bildirib ki, çətin seçki olacaq. Bu seçkilərin təkcə Türkiyənin yox, Azərbaycanın ümumilikdə regionun da gələcəyinə təsir olacaq. 14 maya qədər Azərbaycanın üçtərəfli razılaşmalarla bağlı, xüsusilə 10 noyabr bəyanatının 4-cü bəndinin icrası istiqamətində praktiki addımlar ata biləcəyi də istisna deyil. Ümumilikdə təkcə Türkiyədə yox, bizim regionda da maraqlı proseslər gözlənilir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.